Lombarddan pul götürüb, ödəyə bilməyəndə qeyri-rəsmi niqatda yaşadığı şəxsdən kömək istəyib. Hətta köməyin yolunu da göstərib, oğurluq etmək. Bu planın müəllifi Göyçək adlı bir qadındır. Amma planın icraçıları da var, həm də bir dəstə. Göygöldə törədilən oğurluq hadisəsinin təfərrüatları bəlli olub, izləyək video materialı. Göygöldə oğurluqda şübhəli bilinən dəstə üzvləri saxlanılıblar. Rayonun Çaykənd kənd sakini əvvəllər məhkum olunmuş Hüseyn Oruclu, Daşkəsən sakini əvvəllər məhkum olunmuş Malik Cəfərov elbir olaraq martın 2-sindən 3-ünə keçən gecə Elxan Əliyevə məxsus şəxsi təsərrüfatından 55 baş xırda buynuzlu heyvanı Yeni Qızılca kəndində yerləşən fermadan oğurlayıblar. Şəxslər martın 11-də ikinci cinayət hadisəsini törədərək Göygölün Hacı Məlik kənd sakini Aydın Hüseynova məxsus evin həyətindəki töləyə gizli yolla daxil olub, iki baş buzovu da uğurlayıblar. Orucla malik yerdə olunan qəniməti satmaq üçün tanışları Gəncə sakini Rafiq Bayraməliyevə müraciət ediblər. Rafiq də heyvanların uğurluq olduğunu bildiyi halda 3000 manat müqabilində onları alıb. Vaad edilər ki, bunu nə olar da belə bir gələcəkmişik, qoyub sizdə dursun yataqda. Dəvə görəcəmişdilər, nədinə dövü, yataqmalı, dəvə görəcəmişdilər. Mənə maraqlanıb sonra Mənə təşkil elədirə ki, bu əyratıq aparaq, dəmə olur, köməkli elə. O da sonra yolda gedəndə türlərdir. Mənə dedilər ki, eləcə sağa satan, dəyə orada şübhələnməsinlər. Mən ona görə razılaşdım. Baş verən hadisədə adı hallanan daha bir şəxs dəstə üzvlərindən Hüseyn Oruclunun qeyri-rəsmi niqahda yaşadığı Göyçək Salahovadır. İlkin ehtimalla Hüseyni oğurluq törətməyə də elə o vadar edib. Elə bir gözəl bir başqa qadınla istifadə edib, onun qızıllarını qoyub, lambarda pul götürüb. Onu da vaxtında ödəyəmir. Gözəl buna deyib ki, belə-belə də, nə olar? Adam tap, get filan, nəsə bir şeylə pulu gətir bir yerdə, sənlə bir yerdə pulu xərcləmişik, yemişik. Oğurlanan heyvanlar tapılaraq sahiblərinə qaytarılıb, polis faktlarla bağlı araşdırmaları davam etdirir.